özü var, adı yox qəsəbəsinin Suraxanı sarıdan bəxti açılmır. Yeni icra başçısı əvvəlki başçıdan heç nə ilə fərqlənmədi. Yenə qol çomaqlıq edənlər vətəndaşlara qan udurur. Tikililəri sökülən kim, yolları bərbad olan kim, su, qaz, məktəb problemi və daha nələrin şahidi olacaq. Sakinlər verilən vədlərə əməl olunmadığından şikayətlənirlər. Suraxanı rayon icra hakimiyyəti niyə münasibət bildirməkdən yayındı. Rayon icra hakimiyyətinin məsul şəxsi təqsiri başqa qurumda görməkdə haqlıdırmı? Vətəndaşlar ölkə prezidentindən nəyi istədilər? Bütün bunlar növbəti həftə Ümid TV Azərbaycan kanalında.